Salam dəyərli izləyicilər, əziz kanalımızın əmələsləri, xoş gördük hər birinizi. Bu günləri yeni Yasamalda 77 nömrəli avtobusun son dayanacağında Əsəd Əhmədov küçəsində qanuni iki otaqlı bir mənzili sizlərə çəkib təqdim edəcəm. Mənzilimiz yeni təmirdən çıxıb və təmirdən sonra yaşayış olmamışdır. Mənzilin təmirini görürsünüz, super təmirli bir mənzildir. 19 mərtəbəli qazlı qupçalı binanın 11-ci mərtəbəsində yerləşir. 67 kvadrat ümumi sahədən ibarətdir. Mənzilin giriş qapısını görürsünüz. Buradan mənzilə daxil olduqda belə bir koridor dəhliz hissə bizi qarşılamaqdadır. Mənzilin döşəməsində dəhliz hissədə, sanitar qovşanlarında və mətbəx hissədə qranit mərmər və istipoldan yığılmışdır döşəməsi. Otaqların döşəməsi isə birinci növ laminatdan yığılmışdır. Otaqların divarlarını görürsünüz. Bunların heç birinə aboydan istifadə olunmayıb. Hamısı emulsiyadan istifadə olunub. Burada mənzilin tuvalet otağı yerləşir, burada mətbəx hissəmiz, burada qonaq otağımız, yataq otağımız və hamam otağımız isə burada yerləşməkdədir. Qonaq otağı sizlərə təqdim edin, belə bir qonaq otağımız mövcuddur. Gördüyünüz kimi mənzilin təmirinə söz ola bilməz, ideal təmirli bir mənzildir. Bir ədəd eyvanımız da mövcuddur, buradan və yataq otağından keçmək mümkündür. Yataq otağına keçəndə eyvanı sizlərə göstərəcəm. Mənzilin mətbəxinə həm buradan keçmək mümkündür, həm də koridordan keçmək mümkündür. Bura belə bir mətbəximiz mövcuddur. Mətbəx mebelimiz də gördüyünüz kimi tam boy şəkildə quraşdırılmışdır. Burada xaldenikin yeri, paltaryanın yeri nəzərə alınıb. Burada isə masanızı qoymaq üçün yer nəzərə alınmışdır. Mətbəxi sizlərə göstərdim. İndi isə keçək mənzilin yataq otağına baxaq. Burada mənzilin yataq otağını görürsünüz. Belə bir yataq otağımız mövcuddur. 67 kvadrat ümumi sahədən ibarətdir mənzilimiz. Qanuni iki otaqdır. 19 mərtəbəli qazlı qupçalı binanın 11-ci mərtəbəsində yerləşir. Mənzilin açarları bizdədir. Günün istənilən vaxtı baxış keçirdə bilərsiniz. Sənədləri tam qaydasındadır. Qupça çıxarış əldədir. Mənzil həm nağ şəkildə, həm də dövlət ipotekası yolu ilə ala bilərsiniz. Kombini görürsünüz orada, kombidor quraşdırılıb, qaz sayğacımız da oradadır. Mənzilin qiyməti başlanğıc olaraq 145 min manat təşkil edir. Real alıcıya mənzilə baxdıqdan sonra endirim olunacaqdır. Son olaraq burada isə mənzilin gördüyünüz kimi hamam otağı yerləşir. Burada tam şəkildə aksesuarlarla təmin olunmuşdur. Mənzil haqqında ümumi məlumatı keçək. Mənzilimiz yerləşir Yeni Yasamalda. Əsəd Əhmədov küçəsində 77 nömrəli avtobusun son dayanacağında 19 mərtəbəli qazlı qupçalı binanın 11-ci mərtəbəsində 67 kvadrat ümumi sahədən ibarətdir. Qanuni iki otaqlı bir mənzildir. Mənzilin sənədləri qaydasındadır. Qupça əldədir. Dövlət ipotekasına və dövlət ipotekasına da yararlıdır. Mənzili nağd şəkildə də ala bilərsiniz. Mənzil haqqında bu qədər. Növbəti çəkilişlərdə görüşənə qədər.